Müəllimlər üçün Excel təlimləri çərçivəsində hazırlamış olduğumuz növbəti video dərsimizə xoş gəldiniz. Proqramın əsasən bu gün bizim mövzumuz sinif üzrə keyfiyyət faizinin hesablanması və sinif üzrə vəfayəqət faizinin hesablanmasıdır. Açık deyim ki, uzun müddətdir ki, sinif rəhbəri deyiləm və bu məlumatlarla işləməmişəm, yəni yalan demək lazım deyil. Amma əldə etdiyim məlumatlara görə bunu necə hesablayırlar, necə edirlər? öyrənmişəm. İlk öncə həmin məlumatları sizinlə də paylaşmaq istəyirəm. Yəni referans olaraq bu saytı götürmüşəm və burada yazır ki, sinifin keyfiyyət faizini hesablamaq üçün bu hissiyə fikir veririk, bu hissiyə deyir ki, 4 və 5 qiymət alan şagirdlərin sayı toplanılır, toplam cəm ümumi sinif şagirdlərinin sayına bölünür və 100-ə vurulur. Nəticədə alınan ədəd sinifin keyfiyyət faizi olur. İndi isə mən bu video ərzində sizə sərf keyfiyyət faizinin hesablanmasından danışmaq istəyirəm. Çünki bizdə ikinci videomuzda e, müvəffəqiyyət faizinin hesablanması da var. Bu gün sadəcə keyfiyyət faizinin hesablanmasına baxırıq. Dəyimiz kimi 4-5 alınları toplayacağıq və bütün sinifə bölüb 100-ə vuracağıq, belə sadə bir tapşırıqdır. Hazırda üzərində işlədiyimiz Excelə gəlirik. Burada hər şey var, amma bütün sinifin şagirlərinin sayı yoxdur. Bütün sinifin şagirlərinin sayını saymaq üçün tezdan burada başqa bir sayma əməliyyatı apara bilərdik. Amma xoşbəxtlikdən burada bizdə nə var? Oğlanlar və qızlar var. Avtomatik olaraq sinifin şagird sayı oğlan və qızların say cəminə bərabər olmalıdır. Burada yazaq ki, sinif üzrə cəm belə iki nöqtəmizi qoyaq və burada sinif üzrə cəmdə yazaq ki, bərabərdir bu yuxarıdakı xana üstə gələk bunun altındakı xana və ndir. Və artıq biz sinif üzrə şagird sayının cəmini aldıq. Bu bizə nə istəyirdi? Deyirdi ki, keyfiyyət faizini tapmaq üçün adını səf eləməyək. Bir də baxaq. Deməli, eee, keyfiyyət faizi, bəli. Mən indi burada yazıram ki, sinif, yəni e, deməli, sinif üzrə keyfiyyət faizi 2 nöqtə kimiyadan həssə bir fendlən ola bilər. Keyfiyyət faizi yazdım və enter vurdum. İndi keyfiyyət faizini tapmaq üçün mən nə edirəm? Bu xanıya gəlirəm, 4 və 5 alanları cəmləyib ümumiya saya böləcəm. Qoydum bərabərlə mötərizə açdım. 4 və 5 alanları burada 4 alanlardır, daha doğrusu 5 alanlar + gələk burada da 4 alanlardır. Topladım. Bunların cəmini tapdım. Böltdüm ümumi sinifə böl. / ümumi sinif ardayıdır. Sinifcilə cəm ə burdaydı və qaydaya əsasən bu aldığım cavabı da vurmalıyam 100-ə və bunda enter dedim. Sizə fiziki keyfiyyət faizi 15 verdi və bu da bilmirəm indi doğru dia yox biz də onun dediyi kimi etdik. Yəni ki dörd alanları burdan götürdük. Hardan? Ba bu xanadan, AA3 xanasından ə, belə dörd alanların olduğu xana, bəli buradır. Deməli F 20 8 xanası doğru. F27 ilə F28-ə götürdüm, yəni 4 və 5 alınları. Bunları topladım və aldığım cavabı ə, bunların ə, deməli ə, şərtdə dildiyi kimi ümumi sinifin sayına, yəni 20 nəfərə böldük və aldığımız cavabı da 100-ə vurduq və buradan 15 cavabı çıxdı. Və bu da bizim sinifimizin keyfiyyət faizi. Bu hissəni yenə də bilirsiniz artıq, mən bir daha eləyirəm. Çünki hər dəfə yeni bir tapşırıq icra edəndə bu hissə pozulur. Ona görə mən də bu hissəni hər dəfə yeniləyirəm və bu da bizim sinif üzrə keyfiyyət faizi. Hə, faiz işarəsi atmaq istəsəz, o zaman neyin edirsiniz? Homo gəlirsiniz, bunu sürüşdürürsüz bu tərəfə. Ümidlə bu tətələrin hamısını bu tərəfə sürüşdürmək daha gözəl olar. Homo gəldik, hamısını yansı sürüşdürdük. Bunun arxasınca növbəti xanada sadəcə olaraq faiz işarəsi qoyursunuz və faiz işarəsində home-a gəlib sürüşdürürsüz bunun bölünə. Bu da sizə gözəl bir 40% verir. Əgər istəyirsinizsə ki, o faiz məsələsini görməyəsiniz, o zaman home-a gəlin. I sorry. Home-a gəlin və burada borderləri, deməli, no border deyin bura, border deyin və ondan sonra da ümumiyyətlə bu hissənin hamısını götürün, home deyin və burada altdan xətt çəkmək istəyin. Baxın burada bottom hardadır bu? Demə burada altdan xətt çəkin. Buların hamısı üçün e, belə deyək, altdan xətt. E, və bu altdan xətt əslində hamısına aid olunmalıdı, amma indi hamısına aid olunmur problemdir. Və beləcə çəkdiz bunu. Bu şəkildə oldu. Artıq faiz bunun bölgəndədir və belə də demək olar ki bilinmir. Bu videoda bu qədər artıq keyfiyyət faizimizi də hesabladıq. Növbəti video ərzində mənim proqramıma əsasən biz sizlə işləyirik. Deməli, müvəffəqiyyət faizinin tapılmasını bu da nədir nə deyil, araşdırmışıq, baxmışıq. İndi növbəti videoda biz bundan da danışacağıq. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.